Getdim Türkiyədə mollalıq okudum, mən gələnə dər hər qapıdan bir molla çıxdım. Şairlik şairiyə qiymət verən olmadı. Həm də çox fikirləşdim. Baxdım ki, həyatda dolanmağa nə lazım imiş indiki zamanda. Deyir, çox şey bilmək lazım deyil insana, girməyi bacarsan dolanacaqsın. Boş ağız mənasız varlı sözünə gülməyi bacarsan dolanacaqsın. Lazım deyil bütün olasın sözünə. Dünya da baxmır heç kəsə düzünə. Gündə 100 yol tutursunlar üzünə, silməyi bacarsan dolanacaqsın. Aya görmürsən mi hansı zaman dindi? Aya insan dəyişdi neçə vitamindi? Arvaqdır, kişidir, tanınmaz kimdir, seçməyi bacarsan dolanacaqsın. Zaman nə oğullar bıraxdı ki işdə? Hismi nə əziyyət səhnədəki işdə? Bir varlı sağlığına ayağı üstə, içməyi bacarsan dolanacaqsın. Mən də içən döyəm, demək ki, mən dolanan adamlardan döyəm.